Salam əziz silsilərcilərimiz, hər birinizi xoş gördük. Word 2019 dərslərimiz olduğu yerdən davam edir. Dərslərlə bağlı hər hansı bir təklifiniz varsa, hər hansı bir dərs istəyirsinizsə və ya hər hansı bir sualınız varsa, WhatsApp nömrəmsinə əlaqə saxlaya bilərsiniz. Instagram hesabımızı izləyin, tezliklə aktiv hala gələcək və orada maraqlı video paylaşımları olacaq ki, əvvəlcədən xəbərdar olacaqsınız. YouTube-dan əvvəl hansı videoların gələcəyini oradan biləcsiniz. Keçə dərsimizə Layout tabından, Arrange qrupu ilə başlayırıq. Burada görürsünüz, bəzi alətlər var ki, bir dəqiqə passivdir, istifadə oluna bilməz. Niyə? Çünki bunu aktiv etmək üçün ə, müəyyən vasitələr var. O vasitələr də nədir? Bizim ə, obyektlərimiz. Məsəl üçün bir şəkil əlavə edək. Şəkil əlavə etmək hansı tabdandır? Deyin görümələ. Insert dedinizsə, düzdür. Insert tabından picture-dan. Bir şəkil əlavə edirəm. Məsəl üçün nə şəkli olsun bu. Qışa şəkildir. Aha. Fikir verin, layout tabında bu alətlər aktiv hala gəldi. Bunlar yenə passivdir. Ancaq fikir verdinizsə, mən şəkil əlavə etdikdə format adlı bir dənə yəni tab vərəq açıldı. Layoutun içində olan bu alətlərin hər biri elə formatda var. Bax burada. Position wrap text. Layout açıram. Position wrap text bring forward, send back var. Bring forward, send back var. Daha sonra layout-da nə var? Selection panel, align, group, rotate. Hər şey var yəni selection panel, align, group, rotate. Hətta əlavə alətlər var ki, bunlar haqqında mən sizə danışmışam artıq. Mən ancaq bunlarla layout-u göstərəcəm sizə. Deməli, deməli, position nədir? Position bu şəkli biraz kiçiltmək olur. Biraz yerə keçən ki, istədiyiniz kimi kiçildə bilərsiniz. Bax, ikinci nöqtələrin eləcə ortada belə bir şeylər var və ya buna keçid də böydə bilirsiniz və ya belə aha mən bir az obyekti kiçildim position obyektin yəni şəklin fiqur məcəllə buradan fiqur da əlavə edə bilərsiniz shapes eyni şey obyektin səhifədəki pozisiyasını təyin edir məsələn yuxarı sol tərəfdə ortada bir az bunu kiçildim aha tam görəsiniz yuxarı sol, yuxarı orta, yuxarı sağ, ba düşürəm aşağı, ortada sağ. Bax bu formada dəyişə bilirsiniz. Yox, özünüz öz yerinə sən dəyişmək istəyirsinizsə, bəzən olur. Məsələn, mən bir dəqiqə şəkil əlavə etmişəm. Massı soldan əsası bası saxlayıb sürüşdürmək istəyirəm, getmir. Çox tələbədir, müəllim, nəyinim getsin? Bunun müxtəlif sullarla eləyə bilərsiniz. Məsələn, burada rap text var. Suru etsək Power Optics-in alət ə, şəkil görürsüz, istədiyiniz kimi yerləşdirə bilərsiniz. Yəni positiona ehtiyac yoxdur. Özünüz öz əlinizlə təyin edə bilərsiniz. Burdan daxil olursunuz positioning-dan, more layout options. Burdan təyin edə bilərsiniz nə qədər sağda nə qədər məsafə olsun, solda nə qədər məsafə. Ehtiyac yoxdur. Tight-ni və ya surreal-i rahat şəkildə tərfi edə biləcəksiniz. Burdan xətt keçdik birə yuxarı qaldırıram. Aha. Görürsüz, hara istəyisiniz qoyun. Məsələn, CV-yə şəkil qoymaq istəyirsiniz, canınız sağ olsun. Allah belə sürəliyin, haradadirsiz atın yeni şəkili. Bold layout position, wrap text nədir? Mətna nəzərən şəklin yerini təyin edir. Məsəl üçün bizim bir dənə mətnimiz var, deyək ki, bir dənə sənin də açım mən. Belə bir mətn açıram. Acıb bunu sizə göstərmək üçün mən fiqurdan istifadə eləyəcəm. Çünki onu fiqurla daha yaxşı başa düşəcəksiniz. Məsəl üçün bir dənə ulduz fiqur fiqur əlavə edim. Qranında belə boşluq olan, ayısı bu boşluğu var. Bir az bu ulduzu kökəndək. Yene baxım. Layout açıram for text. Burada square var. Square nədir? Yəni onu kvadrat formada əhatə edir. Fikir verin, bunu hara tərəf edirəm tərəfə deyim, mətn kvadrat formada əhatə edir. Tight-ın suru arasını çox fərq görməyəcsiniz. E, suru tight sıx deməkdir, suru da arasında, yəni hər ikisi nədir? Mətn obyekti əhatə edir. Fikir verin, hər tərəfindən dolur mətn. Top and bottom var. Mətn ancaq yuxarıda, aşağıda, sərç kitabları nəsəsən belə olurdu. Fikir vermişdinizsə, yuxarıda, aşağıda olurdu mətn behind text var. Behind text nədir? Arxasına, mətnin arxasına keçir. Baxın, mətnin arxasındadır. Bir də var in front of. In front of nədir? Öndə, mətnin önündə. Bir də burada var editor point. Bu fiquru hissələrini dəyişə bilirsiniz. Mama fikir verin. Belə bir mətn də olur içərisinə. Və görürsüz. Aha. Və bu formada hər tərəfinə doldu. Bubu oldu bizim nə? Raptext alətimiz ki, yəni artıq biz Raptext-dən istifadəni bildik. Yenə mən sizə göstərim, blink forward, send backward. Bu da istifadə olunan bir şeylərdəndir. Bunu bilməlisiniz yəni siz. Ola bilər hər gün istifadə etməyəsiniz, amma nə vaxtsa bilməlisiniz. Deyək ki, iki dənə obyektim var. Bir dənə bulud. Bir dənə obyektə əlavə edim. Bir bulud olsun, bir də günəş. Aha kin obyektim var. Bunun rəngini eləyək bir az. Portağal rəng. Günəşə oxşasın. Aha. Fikirlərin bu obyekt ondan öndədir. Günəş buluddan öndədir. İstirəm buludun arxasına keçsin. O hal-hazırda məlumatlı olur e bəzən. O zaman nə edirəm? Birinci obyekt seçirəm, layout açıram. Dirəm send backward. Arxaya get. Gördüz? Avtomatik günəş buludun arxasına getdi. Dirəm bring forward. Yəni önəgəl, önünə gəld. Və ya bu, bulud bu dəqiq günəşdən arxada çıxıram, bring forward, önəgəl və ya send backward, arxaya get. Daha sonra selection pen aləti var bizdə. Selection pen nədir? Hal-hazırda bizim səhifəmizdə olan obyektləri göstərir burada. Bax bu hissədə. Qabağındakı göz işarəsini görürsüz, açıqdır. San nə idi? San günəş. Bunun qabağındakı göz şərəsini yumsam, fikir verin, günəş itir. Bax gəlir gedir, gəlir, gedir. Və ya cloud. Silmirəm burdan silmirəm səhifədən, amma göstərməyin istəmirəm. O zaman bu formada gizlədip aça bilərəm. Aydındır? Son hissələr deyək, bitirək artıq. Burada qrup var. Qrup aləti çox istifadə olunan alətlərdəndir. Mənim həqiqətən sağ əlimdir bu fiqurlarla, nə bilim, şəkillərlə falan işləyəndə. Və fikir verim, mən günəşi tərpədirəm, bulud tərpənmir. İstəyirəm ki, ikisi də eyni anda tərpənsin. Deyəsən müəllim, Ctrl bası saxlayıb ikisini də seçin. E, Tərpətdə ikisindən. Yaxşı, indi mən hər dəfə gələn o Ctrl basını ikisini də seçim. Mən əməli istəmirəm. İstəyirəm ki, bu ikisi bir dənə obyekt olsun. Elə bil ki, bir dənə şəkil olsun. Deyək ki, bunu bir dənə arxaya göndərək. Ha. Aha. İstəyirəm ikisi bir obyekt olsun. O zaman nə edirəm? Ctrl bası saxlayıb ikisini də seçirəm. Açıram group və bunları qruplaşdırıram. Və fikir verin, artıq ikisi də olur bir dənə obyekt. Papiroq obyekt formatına hərəkət edirlər. Bax, bu adlanır qrup aləti. Yəni çox mükəmməl alətdir, çox insanda istifadə edir. Artıq ikisi oldu bir dənə. Rotate nə olar sizcə? Döndürmək. Bu da sadə bir şeydir. Horizontal və ya vertikal formada döndürə bilərsiniz və ya 90 dərəcə bucaq altına, sola və ya sağa. Belə. Bu oldu bugünkü dərsimiz. İnşallah hər birinizə kömək olmuş olar bu dərs. Bu evdə qalmaq prosesindən istifadə edin, özünüzü daha da inkişaf ettirin. Bu günlük bu qədər, hələlik